Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən reala verilən məlumata görə, Nazirliyin 112 qaynar telefon xəttinə daxil olmuş zənglər əsasında Fövqəladə Hallar Nazirliyinin aidiyyət qurumları tərəfindən ötən sutka ərzində 11 yanğına çıxış, həmçinin xilas etmə əməliyyatları həyata keçirilib. Ötən sutka ərzində Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə daxil olmuş zənglər əsasında Nazirliyin aidiyyət qurumları tərəfindən 11 yanğına çıxış, 2 halda köməksiz vəziyyətdə qalma, 1 halda sursatların aşkar olunması faktları üzrə qəza xilas etmə əməliyyatları həyata keçirilib. Görülmüş təcili və təxirəsalınmaz tədbirlər nəticəsində yanğınların operativ söndürülməsi, insanların həyatının xilas olunması təmin edilib. Ümumilikdə ötən sutka ərzində köməksiz vəziyyətdə qalmış 2 nəfər xilas olunub, 1 nəfər yanıq xəsarəti alıb, 2 ədəd tank əleyhinə təlim minası ərazidən götürülərək kənarlaşdırılıb.